Arbi televiziyasının sevimli izləyicilərini salamlayıram. Mən doktor Seyfət Dinəsər, Dünya Səhiyyət Təbəbət Konfederasiyasının üzvü, UNESCO Xəlləralı təşkilatının üzvü, Yaponiyanın Beynəlxalq Əvivska təşkilatının üzvüyəm və təbii ki, bu gün də sizinə maraqlı məlumatlar verəcəyəm. Xüsusilə də hansı ki, hələlik dünyada müalicəsi bizə məxsus olan baş ağrısının, miqren xəstəliyinin müalicəsi haqqında danışmaq istəyirəm. Migren xəstəliyi müxtəlif formalarda özünü göstərə bilər. Onların növləri var. Ən çox boyundan tutub və ağrı qalfə yuxarıya gözə doğru bir tərəfli, bəzən yerini dəyişə bilər, bəzən dəyişmə bilər və ağrılar şiddətən dərlə bulanma və hətta qusma ilə nəticələnə bilər. Bu insanlar işığa çox həssas olurlar, səsə çox həssas olurlar və əsəbi gərgin olurlar. Ağrı güclü olduqda yata bilmirlər. Bəzən görürsən, qol əlləri yaxşı tutmur, bir tərəfdə elə bil ki, zəyifdir, görmək itə bilər, zəifləyə bilər. Sonra da keçirir təbii ki, bəzən göz balaca qalır bir tərəfdə. Bunlar hamısı miqrenin əlamətləridir. Və onda müalicəsiz dediyim ki, hələlik dünyada yenə dərmanla olmadığından təbii sularla, arı ilə, arı saşması, arı zəhəri, ayrı məhsulları və digər vasitələrlə normal həmin nahiyə haradsa, yəni uyğun olan nahiyə sancırı. E, yəni şəkildə burada göstərirəm. E, və sonra isə dediyim kimi e, zəli qoyuruq. Və eyni e, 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 zamanda arı məhsurlarla arı məhsurlardan çay tozu, propolis, arı südü E, mumya və digər təbii sularla bitkilərlə e, insanları baş ağrısından azad edirik. Yəni e, yenə dediyim kimi hələlik dünyada miqrenin baş ağrısının müalicəsi bizdə premium klinikasının təbii sularla maliçə mərkəzindədir. Qurbağanın da bilirsiniz zob xəstələrinin bütün növlərində əbəssizdir, çox güclü effekt verir. E, zob xəstəliyində də görürsüz bəzən əldə əsməyi gözdə böyümə, eyni zamanda e, ürək döyüntüləri çoxalır, bəzən görsün kəskin şəkildə artıqlayır və ya da ki hipofunksiyasında kökəlmə əmələ gəlir, halsızlıq əmələ gəlir, tez yorulurlar, əsəbi gərgin olurlar, qəbizlik olur, dəridə quruluq olur. E və ya da ki düyünlü zob olur, difuz toksiki zob olur, bəzən qarışıq olur. Hashimoto xəstəliyi dillər, triodit və bütün zob xəstələrində də qurbağa ilə müalicə möhtəşəmdir dediyimiz kimi gözəl qurbağanı həmin yerə, həmin nahiyə bağlayırıq və ilk birinci ilk gündən effektini duyuruq. Feniks adlı bir bitkimiz var. O da qan təzqiində, şəkər xəstəliyində, qan eyni zamanda e, artıq çəkidə, qəbizlikdə çox gözəl effekt verir. Köpü aradan qaldırır və bizim digər bir məlhəmimiz burda arı südüdür, 1001-dən dərmanıdır ev filədə analar üçün çox gözəldir. Ananın südünü artırır, uşaqlarda immuniteti artırır. Təbiî arı məhsulmazı var burada. Propolis təbiî antibiotikdir və min bir dərdin darmanıdır. Eyni zamanda e, şərçən xəstəliyinə qarşı dözümlülük yaradır. Çay tozumuz var burada. Çay tozunda el, mindi, lepsiad vəli elementlərin əksəriyyəti var. Həm özü həm də miqren xəstəliyində, zob xəstəliyində panasdığında eyni zamanda müddəti kaldırmaq üçün dəmir, maqnezium, sink çatışmazlığında da çətozuna geniş şəkildə istifadə edirik. Burada bizim bir arı südlü kremimiz var. O da üzdə olan səpkiləri, qırışları, ləkələri götürmək üçün çox gözəl effekt verir. Və təbii ki, bizim burada eyni zamanda mədə barsaq xəstələri, gastrit, kolit, eroziya, yara, eee, təbizlik əziz olan saççılara saçın tökülməsinə qarşı da aloe 7'lik aloe biçinə hazırlamış bir məlhəmmimiz var. İzləyicilərimizə deyirəm ki, Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın, təmiz havada olun, təmiz su üçün, təbii qidalanma və təbii vasitələrlə sağlamlığınızın qayğısına qalın. Sağ olun, görüşmək ümidləyirəm. Sağ ol.